Türkiyənin İzmir şəhərində Torbalı mahalının ayrancılar səmtində bir binada təbii qaz partlayışı baş verib. Bu barədə CNN Türk məlumat yayıb. Torbalı bələdiyyə başçısı Övünç Dəmirin verdiyi son məlumata görə partlayış nəticəsində 4 nəfər həyatını itirib. Məlumata görə yerli vaxtla saat 15:00 radələrində Ayrancılar məhəlləsi Barışmanço küçəsində yerləşən çörək sexində partlayış olub. Təbii qazın səbəb olduğu bildirilən partlayışda çox sayda insan yaralanıb. Xəbər üzərinə jandarma, sağlamlıq, xilas etmə və bağışlayan qruplar ünvana sövq edilib. Yaralılar təcili yardım maşınları ilə ətraf xəstəxanalara aparılıb.